Əgər tez dibə çökürsə, tünd qara qəhvəyi çöküntü ilə, bax necə ki burada gördünüz, bu artıq keyfiyyətin sual altında olduğuna dəlalət edir. Qatqı budur, bax. Baxın, burada artıq bizim çox ciddi yeni bir bişkimiz yaranıb. Nişastanın bolluğuna baxın, xahiş edirəm. Baxın, görürsünüz aşağısı nə rəngdir, üstü nə rəngdir, ortası nə rəngdir. Və bu qara nədir, heç mən də bilmirəm. Burada da indi çökmə prosesində rənglərin belə fərqli olmamalıdır. Bu o deməkdir ki, bax bunun isindən biz elədik ki, un qatılıb, hələ bəzilərinə suxarı vurulur. Köhnə çörəklərin, xüsusən də geri qaytarılan qara, boz, çovdar və digər çörəklərin ikinci ömrü istiotda olur. Onlar narın üyüdülür və istiota əlavə olunur. Ən dəhşətçisi qəbirsanlıq torpağının əlavə olunmasıdır. Bax, bu nümunələrdə düzdür qəbirsanlıq torpağını belə bilmək olmur, amma bir neçə yerli istehsalçının torpaq əlavə eləməsi faktı ilə bağlı, Azad İstehlakçılar Birliyinin rəhbəri hörmətli Eyyub Hüseynov məsələ ilə bağlı müraciət qəbul edib və nəhayət, dediyim kimi, nişasta, un və yaxud da digər qarışıqlar ən yaxşı halda da bəzi istehsalçılar digər ekzotik bitkiləri üyüdüb istiotun gözünə qatılır.